بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد. الله عز وجل إذن الله tövsiyələrimiz davam edir. Keçən dərsdə xatırlatdım ki, sizlərə bir başarılı dəvətçinin mütləq dəvətdən öncə sahib olması xüsusiyyətlər lazımdır. Keçən dərsimizdə Allah Azze ve Celle'nin izni ilə dəvət meydanına gəlməzdən öncə dəvət etmək istəyən şəxs hansı sifətlərə, hansı xüsusiyyətlərə malik olmalıydı? Bu haqda qısa bir məlumat verdik. Bu dərsimizdə isə Allah Azza və Cəllənin izni ilə o xüsusiyyətləri, o mərhələni keçmiş bir insan, yəni dəvətə artıq başlamaq istəyən bir insan hansı sifətlərə sahib olmalıdır? İnşallah onlardan sadəcə dördünə toxunacaq bu tövsiyəmizdə. Və Allah ömür verərsə, gələn dərsdə isə qalan növbəti bir dördünə, dörd sifətə yenə toxunacaq Allah Azza və Cəllənin izni ilə. Çünki dəvətçinin özü, dəvət eləyən şəxsin özü, əgər bu sifətlərə malik olmarsa, o insanın törətdiyi fitnə, o insanın etdiyi cinayətlərin sayı hesabı bilinməz. Və bu dinə mütləq, bu meydana girən insan mütləq əhlindən olmalıdır. Yoxsa əksi təqdirdə etdiyi islahdan çox fəsad törədər. Bu sifətləri elm əhli kitab və sünnədən oxuyaraq, istiqra yolu ilə, yəni oxuyaraq bu sifətləri onlardan çıxardıb və insanlara ərz etmişlər, bəyan etmişlər ki, hətta bilinsin ki, dəvət meydanında olmaq hər ərin, hər kişinin işi deyil. Dəvət meydanında olmaq hər iki cümləni üst-üstə qura bilən və yaxud da bir cümlə tərkibini yönətə bilən və yaxud da hər hansı bir kitabları oxuya bilən və yaxud da İslami terminləri kameranın qabağında təbir edə bilən insanların işi deyil bu. Mütləq əhli var, əhli olması lazımdır. Və mütləq mütəxəssis olması lazımdır. Hansı insan ki, bu meydana çıxır və insanlara haqqı və həqiqəti öyrədir. Birinci sifət odur ki, əhl-i sünnə vəl-cəmaanın dəvətçilərinin sahib olması lazım olan birinci sifət odur ki, dəvətçi insan mütləq ixlaslı olmalıdır. İxlassız olan dəvətçinin axırı yoxdur. Başarılı ola bilməz. Yəni, şərt deyil ki, o insan meydanda olsun bir müddət. Söhbət bundan getmir. Hər kəs özünü bir müddət meydanda göstərə bilər. Söhbət oradan gedir ki, ixlası itirmiş bir dəvətçi bu dəvətdə başarılı ola bilməz. İnsanların islahına, insanların qəlblərinin və bədənlərinin və zeyhinlərinin birləşməsinə səbəb ola bilməz. İnsanların hidayətinə səbəb ola bilməz. Bu dəvətdə sonuna qədər başarılı, eyni əqidədə, eyni mənhəcdə, eyni duruşda, eyni yürüşdə gedə bilməz. Çünki insanın dəvətdə olan himməsi, insanın dəvətdə olan iradəsi, insanın dəvətdə olan zəhməti, insanın dəvətdə çəkdiyi bütün sıxıntıların başı insanın himməsinə görədir, insanın ixlasına görədir. İnsan nə qədər ixlaslı olursa, bu dəvətdə o qədər sabit qalır. İnsan nə qədər ixlaslı olursa, kimsə onu büdrətməyə, kimsə onu yıxmağa çalışsa, əsla və əsla o insan bu yoldan vaz keçmir. İnsanın himməsi və iradəsi, dinə olan xidməti ixlası qədərdir. Ona görə dərsimiz əslində ixlasdan deyil. Sadəcə və sadəcə işarət və tənbihdir ki, dəvətçi insan mütləq ixlas məsələsini hər zaman nəzarətə almalıdır. Hər zaman ixlasla mı danışır, ixlası varmı, ixlası yoxdurmu, bu dəvətin arxasında nəyin peşindədir, mütləq bir insan öz nəfsini hesaba çəkməlidir. Əksi təqdirdə ixlası itirən insan həm dünyada yorunuqluğu, zəhmət özünə qalır, həm də ahirət günü əli boş
və puç əməllə Allahın qarşısına gələnlərdən olacaq. Fudayl ibn İyad rahimehullah gözəl sözü var. Deyir, əgər bir əməl ixlasla olmasa və doğru əməl olmasa, Allah qatında o əməl əsla qəbul olmaz. Əgər bir əməl doğru olarsa, amma ixlası itirmiş olarsa, yəni ixlas nədir? Hər hansı bir əməli Allah rızası üçün etmək. İxlas budur. Əgər bir insanın deyir, ixlası olarsa əməlində, amma doğru olmarsa, yəni sünnə üzrə olmarsa, Allah o əməli qəbul eləmir. Və yaxud da bir insanın əməli doğru olarsa, sünnə üzrə olarsa, ixlası itirmiş olarsa, Allah o əməli qəbul etmir. Allah yalnız və yalnız həm ixlası, həm sünnə üzrə olan əməli qəbul eləyir. Ona görə dəvət də ən böyük ibadətlərdəndir. Şeyxülislam İbn Teymiyyə rahimehullah dəvətin də cihadın bir növündən olduğunu bildirmişdir. Və əskisinə başarılı bir insan dəvətlə məşğul olması, başarılı bir dəvətçi əlinə silah götürmüş, mücahiddən bəlkə də Allah qatında daha yüksək məqamdadır. Nəyə görə? Çünki hər kəs silah götürə bilir. Hər kəs bəlkə döyüş səhnəsində görsənə bilir. Hər kəs bəlkə döyüşə də bilir. Amma hər kəs elm alıb, alim olub, dəvət meydanında bu dini təbliğ etməyə təhəmmülü çatmır. Ona görə, qardaşlar, mütləq dəvətçi insan daimi şəkildə ixlasını kontrol eləməlidir. Özünü hesaba çəkməlidir, nəfsini nəzarətdə saxlamalıdır. Bu birinci. İkincisi, dəvət meydanında olan bir insan nəyə dəvət edirsə mütləq onu bilməlidir. Bugün sahədə açıq-aşkar görürük bir çox qardaşları necə də tələsirlər. Bir-iki kəlmə öyrənənlə bir, bir-iki fətvaya baxanla bir, bir-iki kitab öyrənir, bir-iki dərs qulaq asanla bir, asdıqdan sonra tez özlərini dəvətçi, yaxşılığa əmr eləyib, pislikdən çəkindirən kimi göstərib, baxırsan ki, bildiklərin məsələlərdə çox radikalcasına fikirlərini önə sürürlər. Elə deyil. Hər zaman elə deyil. Sən əgər elmi səviyyən dayazdırsa, əgər sənin kifayət qədər elmin yoxdursa və bundan əmin ol ki, bir çox sənin radikalca yanaşdığın şeylərdə əslində mövqeyin yanlış ola bilər. Şeyx İbn Üsəymin rahmetullahın gözəl sözü var. Şərhül Mümti kitabında gətirir bu məsələni ki, bir çox insanlar var ki, müəyyən məsələlərə aqressivcəsinə yanaşır və onun üstündə böyük mücadilələr və sıxıntılar törədir. Amma məsələnin həqiqətinə gəldikdə, o məsələnin gerçək şəriətdə olan hökmünə gəldikdə, baxırsan ki, o deyən kimi deyil, o dediyinin tam tərsi çıxır deyil bəzən. Ona görə qardaşlar, bir deyiniz bir məsələnin üstündə o məsələni dəqiq, təfsilatı ilə, dəlilləri ilə ətraflı şəkildə bilmədikcə, məsələdə təəssüb keçilik eləyib, məsələyə radikalcasına yanaşmayın. Əksi təqdirdə uduzan siz olacaqsınız. Ona görə, hər hansı bir məsələ olursa olsun şəriətdə, istərsən əqidə məsələsi olsun, istərsən fiqhi məsələsi olsun, bir məsələni götürdün, bir rəyi bildinsə, sadəcə, elə bilmə ki, məsələ burada dayandı. Sən təqlid və təəssüb keçiliyinlə başqalarının rəylərini və başqa məsələləri küçümsəmə. Ona görə dini məsələləri ərz eləyən adam, oputdu, elmli, məsələnin təfsilatı ilə, ixtilafı ilə, racih ilə bildikdən sonra onu ərz eləmək və ərz elədiyi fikrində arxasında durmaq o insanın bacardığı bir şeydir. Əksi təqdirdə bu şeyləri, bu ətrafını bilmədikcə qabağına çıxan hər hansı bir fikir müxtəlifliyində sən iki şeydən biri olursan. Ya büdrəyirsən, özün tərəddüd içində qalırsan, ya da batil də olsa rəyini müdafiə etmək üçün hətta batil yollara da əl atırsan. Bu da təbii ki, dayazlıqdan, elmsizlikdən irəli gəlməkdədir. Üçüncü sifət nədir? Mütləq və mütləq dəvət edən insan dəvət etdiyinə əməl etməlidir. Dil aslanları olmağa gərək yoxdur. Dil pəhləvanları olmağa gərək yoxdur. Dilçiliyə gərək yoxdur. Sələfin dəvətçilərinin hamısına bir-bir baxsaq görərik ki, onlar danışdıqları qədər də əməllərində də aslan idilər. Əməllərində də pəhləvan idilər. Əməllərində də mərd idilər. Allah Azzə və Cəllə baxın, Saf surəsində buyurur. Yə əyyuhəlləzine əmənu, limə təquluna mə lə təfəlun, ey iman gətirənlər, etmədiyiniz bir şeyi, etmədiyiniz şeyləri niyə deyirsiniz? Kəbura məqtən indallahi ən təqulu mə lə təfəlun.
Allah qatında günah olaraq yetər ki, siz etmədiyiniz bir şeyi danışasınız. Və yaxud da necə də böyük günahda Allah qatında etmədiyiniz bir şeydən danışmanız. Əgər bir insanın özü pis yoldadırsa, özü yalan danışırsa, iftira atırsa, fitnə törədirsə, əgər bir insanın özü qumar oynayıb, zina edib, pis-pis əməllər arxasındadırsa, sonra insanlara bu şeydən çəkinməkdən danışırsa, görün o insan nə qədər cinayət etmiş olur, nə qədər özünü aldadıb, əslində şəriətlə istehza etmiş olur. Həmçinin Bəqara surəsində Allah Azza və Cəllə buyurur: "Ətəmurunən nəsə bil birri və tənsəvnə ənfusəkum və əntum tətlunəl kitab, əfələ təqilun?" Siz kitabı oxuduğunuz halda, haqqı halalı bildiyiniz halda, siz insanlara yaxşılığı əmr eləyib, özünüz onu əməl etməyi, özünüzü unudursunuz mu? Siz bunu dərk edə bilmirsiniz mi? Ağlınız bunu kəsmir mi? Allah Azza və Cəllə əslində danışdığı şeyləri özü əməl etməyən insanları qınayır. Ona görə qardaşlar, dəvətçi insan, dəvət meydanında olan insan, elmdə hansı mərtəbəyə çatmış olursa olsun, əgər əməli yoxdursa o insanın, insanlar onun danışdığı şeyi götürür, onun başına çağır. İnsanlar onun danışdığı şeyi götürür, onun başına çağır. Bu insanı rədd edirlər. Nəyə görə? Çünki sən bir dənə sələfi alimi, bir dənə tarix boyu sələfi öndəri, sələfi dəvətçisi tapmarsan ki, sözü qədər də əməllərində mərd olmasın. Sözü qədər də əməllərində mərd olmasın. Ona görə bu, əhl-i sünnə vəl-cəmaanın sələfi əqidəsini daşıyan dəvətçilərin xüsusiyyətlərindəndir ki, əməlləri də sözləri qədər vardır. Hətta etmədiyi şeylərdə danışmaqda belə imtina edib, tərəddüd edib çəkinirlər. Ona görə qardaşlar, mütləq və mütləq tək insanların qabağında durub imandan danışmaq, cəhənnəmdən danışmaq, cənnətdən danışmaq, imanlı kimi insan özünü göstərməkdən deyil, insan gerçəkdə salih əməl sahibləri olmalıdır. İnsan əsla özünü aldatmamalıdır. Başqalarının cəhənnəmdən çıxmaq, başqalarını cəhənnəmdən çıxartmazdan qabaq ilk öncə özünün cəhənnəmdən uzaq olmağını bilməlidir. Özünü cəhənnəmdən çıxardası əməllər etməsi lazımdır. Cənnətə daxil edən əməllər etməsi lazımdır. Qu ənfusəkum, Allah Azza və Cəllə Qurani Kərimdə buyurur, qu ənfusəkum və əhlikum nara. İlk öncə özünüzü, sonra ailənizi cəhənnəm əzabından xilas edin. Dördüncü səbəb də, dördüncü sifət də, dördüncü xüsusiyyət də odur ki, mütləq dəvətçi bir insan dəvətində ehtisab etməlidir. Ehtisab nədir? Əməli edərkən, dəvəti edərkən onun əcrini Allahdan ummalıdır. Ahirət günü Allah Azza və Cəllədən onun mükafatını ummalıdır. Dəvətçi insan bu dəvəti heç bir, hər hansı bir maddəyə bağlamamalıdır. Kimsə ona maaş versin, kimsə ona pul versin, kimsə ona dəstək olsun ki, bu insan bu dəvəti eləsin. Xeyr. Dəvətçi insan bu yola çıxarkən Allahın razılığından, əcrindən ona verən mükafatdan başqa heç bir ümidi olmamalıdır. Təbii ki, ola bilsin insan haradasa bir məktəbdə müəllimdir. Ola bilsin ki, yaşadığı ölkədə dini qurumlardan buna aylıq verilir. Ola bilsin ki, buna dəstək olunur. Bunu götürməkdə bir zərər yoxdur. İnsan ailəsini, özünü dolandırmağa ehtiyacı var. Lakin dəvətin olmasını maddiyyətə insan bağlamamalıdır. Yəni, mənə pul veriləcəksə, mən dəvət eləyəcəm. Mənim aylığım olacaqsa, mən dəvət eləyəcəm. Mənə yardım eləyəcəksinizsə, ey müsəlmanlar, mən dəvət eləyəcəm. Yoxsa əksi təqdirdə məni dəvətdə görməyəcəksiniz. Bu, ixlası itirmiş dəvəti İslam dinini şəxsi mənfəətinə istismar edən adamların sifətidir. Bir müsəlman bu yola çıxdısa, Allahdan ummalıdır əcrini. Allahdan ummalıdır savabını. Belə olduğu halda həm insanın ixlası yüksək olur. Həm iradəsi, himməsi yüksək olur. Həm də Allah qatında, həm bu dünyada, həm ahirətdə alnı dik, üzü də ağ olur. Ona görə qardaşlar, biz heç kimin əlində olan şeyə göz dikməməliyik. Bəzi şeyləri eşidirəm zaman-zaman içində. Çox hüzünlənirəm. Bəzi qardaşlar var, illər boyu bəlkə elm alıblar. Başqa elmə ehtiyacı olan qardaşlar dəvət elədiyi zaman baxırsan ki, bu mənada andırmalar edirlər ki, yəni bunlara yardım edin ki, bunlar da bu yola düşsün. Bu düz fikir deyil. Bu düz fikir deyil. Siz insanlara o ehtiyacınızı şəriət hesabına andırmayın. Dəvət edirsiniz deyə etdiyiniz bu dəvətdə insanlar sizə yardım etsin deyə minnət etməyin.
Sizin eğer ihtisap edersinizse, ecrinizi Allah'tan gözleyersinizse, Allah Azze ve Celle sizi hiç hissetmediğiniz yerden rızıklandırar ve sizin cemaat içinde sözünüzün kabul olunmasına vesile olur. İnsanın gözü acılığı, dəvətini hər hansı bir dünya maddiyyata bağlamağı insanın dəvətdə büdürəməsinə və insanların içində gözdən düşməsinin ən böyük səbəblərindəndir. Ona görə qardaşlar, himməmiz yüksək olmalıdır. Və bu dəvətdə yalnız və yalnız bizi yaradan, bu dəvətdə muvaffaq eləyən Rabbimizin uğurunda onun rızası üçün biz çalışmamız lazımdır. Allah Azze ve Celle'dən diləyirəm ki, bizləri eşidib faydalardan etsin. Sözlərimizdə və əməllərimizdə ixlas nəsib eləsin. Və sallallahu aleyhi ve sellem və barik alə nəbinə Muhammed və alə alihi və sahbihi əcməin.